COVID-19 virusu yeni növ xəstəlik törədici olduğu üçün onunla mübarizə onu öyrənməklə paralel şəkildə aparılır. Bu virusla bağlı mütəxəssislərin yekdilliklə gəldikləri qərar budur ki, virus xroniki xəstələrə, yaşlı nəslin nümayəndələrinə və təbii ki, immun sistemi zəif olan şəxslərə daha tez yoluxur. Lakin risk qrupuna aid olan insanlar təkcə sadaladıqlarından ibarət deyil. Orqan transplantasiyası olmuş şəxslər əməliyyat olunma tarixindən, yaşından, cinsindən, köçürülmüş orqandan asılı olmayaraq, mütəmadi olaraq immunsupresiv dərman qəbul edir. Məhz bu dərman sayəsində onların immunitetləri hər zaman aşağı olur. Transplantoloq Mircəlal Kəzəmi deyir ki, bu şəxslər və ailə üzvləri digər insanlardan fərqli olaraq özlərini bu virusa qarşı daha çox müdafiə etməli, daha diqqətli olmalıdırlar. Bu xəstələr unutmamalıdırlar ki, hər nə qədər özlərini gümrah, sağlam hiss etmiş olsalar belə, bunlar immunsupresiv xəstələrdir. Və bu xəstəlik yoluxma ehtimalları sağlam insanlara nəzərən, əməliyyat olunmamış insanlara nəzərən daha yüksəkdir. Ona görə mütləq şəkildə evdə qal kampaniyasına bunlar da qoşulmalıdır. Özlərini maksimal dərəcədə təzyiq şəraitində yaşamalıdırlar. Əgər ailə üzvlərinin sayı çoxdursa, onlar da təzyiq olunmuş şəkildə yaşamalıdır. Sosial şəbəkələrdə yanlış bir fikirlər də var ki, bunlar xüsusi dərman preparatları ilə özlərini profilaktik olaraq qorusunlar. Bunun elmi bir əsası olmadı. Böyrək çatışmazlığından əziyyət çəkən xəstələr vaxtaşırı hemodializə ehtiyac duyurlar. Bu risk qrupuna daxil olan xəstələrə də yanaşma fərqli olmalıdır. Təbii ki, hemodializ proqramında olan xəstələrin də orqan çatışmazlığı olduğu üçün bunlarda da immun sistem zəifləmiş vəziyyətdə olurlar. Çünki orqan çatışmazlığı olan insanların özləri də immun sistemi zəifləmiş, immuniteti aşağı düşmüş insanlardır. Bu xəstələrdə, yəni dializə girən xəstələrdə də koronavirusun yoluxma ehtimalı var. Xüsusilə bu xəstələrə yanaşma, qəbul ondan yanaşma, hepatitli xəstələrdə hemodializ necə aparılırsa, yəni ayrıca cihaz vasitəsilə onların təzyiq olunmuş şəkildə necə aparılırsa, həmin qaydada bunlara tətbiq olunur. Dövlət proqramı çərçivəsində orqan transplantasiyası həyata keçirilən xəstələrə immunsupresiv dərmanlar 2-3 aydan bir ödənişsiz verilir. Transplantoloq tövsiyə edir ki, bu müddət ərzində həmin dərman preparatlarını almaq üçün xəstənin özü deyil, qanuni nümayəndəsi xüsusi ayrılmış apteklərə müraciət etsin. Həkim həmçinin onu da qeyd etdi ki, mövcud şəraitdə istər orqan transplantasiyası, istərsə də digər əməliyyatların icrası həyati önəm kəsb etmirsə, mümkün qədər sonraya saxlanılmaq məsləhət görülür. Şəlalə Qaşırnova, Vüqar Məmmədov, ATV Xəbər.